Hazır inisin esi, göksik yokta ben olur. Yarpakların gülleri niye her denen olur? Senden ayrı düşende gönlüm. Senden ayrı düşende gönlüm dolu gem olur. Kucağında hezeri yatıp dinceler bakım. Kar çizgi yağışı eğri köndelen bakım. Kucağında hezeri yatıp dinceler bakı. Garı çizgin yağışı eğri köndeler bakı. Çe küçende güller destelenmeyip hele neçenemenim halı destelenmeyip yüz ile müsüreydim bir gün destelenmeyip. Yüz ile müsüreydim bir gün kestelenmeyip. Yazaydım yaradaydım şah nağmemimen bakı. Okuyaydım her yanda oğlu yürekten bakı. Yazaydım yaradaydım şah nağmemimen bakı. Okuyaydım her yanda onu yürekten bakı. Onu yürekten bakı. Sabahsı. Oy geldi çatdırdı özü. Sabahsı. Çatdırdım özümü gözdürəm ki bəlkə bu havanı dəyişərlər. Bəlkə bir keyfim açılar bir başqa cür çıxaram. Onlar bilirlər ki sən həssassan. Mən həssasam. Niyə bə həssas elə həssas həssas mahnılarla öldürmək lazımdır. Bir adamı diriltmək lazımdır da arada. Ne, Bakı haqqında gözəl mahnı Arif müəllim burada. Bir onun simasına bax, səhərini pozitiv açacaqsan. Görəm elə. Görəm elə. Bir həftədir mən lirika ilə qarşılayırlar məni. Pisdir bəyə. Bir yay gəlib, bir qan qaynayır. Biraz belə əhval ruhiyyə. Mən əlimdən gələni eləyirəm ki, əhval ruhiyyə olum deyə. Yəni rəngə, rəngi olum. Geyimin, keçimin, yay. Yaxşı olum. Gəlirəm bura, çatıram. Arif müəllim, nəzər alın, xayş edirəm. Sevirəm o mahnıları. Xayş edirəm Arif müəllim, dəyişin əhval ruhiyyəmizi. Bir də nə deyir oradan, hop stop deyin. Baxın, gördün əhval ruhiyyə bir saniyədə necə dəyişə bilir. Sabahınız xeyr olsun. Gül kimi kişi gəlmişdi. Sən əhval ruhiyyə... Sən kişi ilə arama girmə. Əhval ruhiyyə... Kişi ilə arama girmə. Arif müəllim, nə danışırsın? Girmə kişi ilə arama. Görsünüz, aramızı vururlar.
Belədir də həyat. Kimdən kimin münasibəti yaxşıdırsa tez üçüncü şəxslər araya girirlər. Gördünüz. Mən Arif müəllimin tərəfini saxlayıram, oradan başını zümrüdə yenir. Olsun, bax. Bəs nə bilmişdin? Həyat belədir, Zümrüd. Həyat belədir. Ay, salam, Mürad. Mənə deyə lazım, başımı sal aşağı. Yeməyimi pişir də. Bugün ətimiz də var, qiyməz də. Qiymə, nəhayət ki. Kotlet edəcəm. O qədər deyirəm ki, havalar düzəlir, ətə az üstünlük verin. Çalsıqları qədər bura toyuq alırlar. Amma bugün ət görürəm orada. Arif müəllim, bugün bu qız bizdən nə istəyir? Sizi orada qaralayıb, məni burada qaralayıb. Yox, əksinə. Əksinə deyirəm ki, yəni ətlə də qəşən yay yeməkləri hazırlamaq olar əslində. Eləyəcəm, kotlet eləyəcəm, tərkibi, fəcalət təri. Danış, sən danış. Mənim üçün bu böyük bir şərəfdir. Və xuramanın bu salfeti illər sonra auksionda satılacaq. Satılacaq. Qədrimi onda biləcəksiniz. Bəli. Ətin tərkibinə kartof, çörək, yumurta vuracam, kənarda pomidorlar və yumurtalı pitoçkalar. Pitoçka nədir? Nə eləyəcəm, baxacaqsan. Ya bildiyimiz kotlet? Yox, kotletdir, amma pitoçkadır. Kotletin ümumiyyətlə Azərbaycanca tərcüməsini illərdə axtarırdım. Pitoçkadır. Yox, yox, pitoçka deyil. Pitoçka elə rus dilindədir. Sadəcə yumru formada kotletlər edəcəyəm. Yanında pomidoru filan və yumurtası. Ağlattın məni səhər tezdir. Arif məlmə dediyin sözlər, mənə dediyin sözlər. Biz qonaqsız qarasızıq. Bugün əksinə o qədər qonaq var ki. Çağır onları gəlsin. O qədər qonaq var ki, özlə növbə ilə gələcəklər. İkinci hissədə gələn qonaqlarımız da olacaq, gedən qonaqlarımız da olacaq. Bəli, bəli, bir adam var ki, qurban olum, onun ayağını buradan kəsə bilmirəm. Bilmirəm. Sən mənim canım kimdir o? Bir də mənə deyərsən. Kimdir o? O, Türkiyədən gəlib, bir dənə yapımcıdır. Əslində, çox da yaxşı bir yapımcıdır. Zarafatımız da tutur ondan. Yenə bir filmin qalası olacaq, onun haqqında bizə məlumat verməyə gələcək. Ay, əla. Və bugün hətta doğum gününü, yeni yaşını bizimlə bərabər qeyd edən bizim sənətkarımız da var. Və əlbəttə ki, səhnəmizin az solisti də buradadır. Sizi yaddan çıxartdım. Ay Allah, hamı dəymə düşər olub ki, mənim kimi. Mehdisi yaddan çıxartmaq olar. Bax, bugün xanım səni tək qoymayıb, nəhayət ki. Onu tək bura imkan verirsiniz, yaradırsınız, gəlir. Sonra ulduz olur. Bunlar qalına dağla. Hə, necəsən, gözəlim? Sağ ol, necəsən? Sağ ol. Görürsün, o da istəyir ki, əvvəl ruhiyyəli mahnılar olsun, mənim kimi. Hə, baxıram, görürəm səhnin arxasından. Arif, Arif müəllimin dünya aləm, heç düşünmür də, yəni. Amma... Söz vermişəm, sonra ki, gərək yaşayayım. Can, can, Allah sizə can sağlığı versin. Daha bu qədər söz dedim, bir nəticə çıxardılar. Arif hə bir işarə bəsdir. Arifə bir işarə bəsdir. Biz xəbər ətərimizə başlayırıq. Bəli, həftənin cümə günü, həftənin artıq son iş günündə... Xoş gördüyü hamınızı. İstirahat günləri də yaxınlaşır. İstirahat günlərində təmiz havada dincəlin. Artıq o günəş şüasını, vitamin D-ni sözün əsl mənasında qəbul edin, gözəlləşin, əhval-ruhiyyəniz də yüksək olsun. Çünki bu həftə deyilənə görə 27-28 dərəcə isti olacaq. Ümumiyyətlə deyirlər ki, bu yay elə isti olacaq ki, hər yayda onu deyirlər. Afrika bizim yanımızda yalan olacaq. Aman Allah, qıraqlıq çöllər bizi gözləyir. Amma hər ildə bu sözü deyirlər. Hər il, bax, qış gələndə deyir. O deyən kimdir, o bir dənə tapmaq lazımdır. Deyirlər, deyirlər, o deyəni tapmaq lazımdır. Deyirlər, bu qış sərt keçəcək, bu qış bu yay isti keçəcək. Hə, Tofiq? Amma bizə heç bir şey fərq eləmir də. Biz buradayıq. Qonaqlarımızı rica etsəm, bizim valihimizdən, ya burada kim varsa... Yavaş-yavaş ötürsünlər, çünki mən öbür qapıdan qonaqlarımı qarşılamaq istəyirəm. Və elə birinci də o gözəl bir xanımla başlamaq istəyirəm efirimizi. Bugün bildiyim qədəri ilə onun doğum günüdür.
Bugün o yeni yaşını burada qeyd edəcək və son günlərdə sosial şəbəkədə, hətta o gün ürəyim dözmədi, o qədər sevdim ki, o ifalar mənə başqa bir enerji qatır, əhval-ruhiyyə qatır. Tez paylaşımlarımızı da elədik, deyir, özümüzü səliqə səhmana saldıq. Xanım. Arif müəllim, çox xahiş edirəm, qarşılayaq da Humayumuzu. Olar. Bugün o mənim üçün çox özəl o yönləri ilə burada görünəcək. Xoş gəldin. Humay qədim mama gəlir, xəbər ətərə, xoş gəlir, səfalar gətirir. Çox sağ olun. Kimlə dostsuz? Siz Sumqayətdə yaşamırsınız? Bugün başımı itirmişəm, çox adam var, hamını tez dəvət eləməliyəm. Hamı, nəsə sataşırsan sən? Bugün mənim nəsə başqa bir tərəfdən oyanmışam deyəsən. Xoş gəldin, səfalar gətirdin. Çox sağ ol, təşəkkür edirəm. Mikrofonum yoxdur, yəqin ki, eşidilmirəm. Niyə eşidilmirsən ki? Sən o səsindən hər yerdən eşidilə bilərsən. Nə olub sənə, Humay? Mənə heç bir şey, hər şey əla. Yox, mənim kimi sənə də nəsə olub. Bəlkə havadandığı mövsümdəndir, bilmirəm. Sən deyilsən. Yox, yox, səhər 6-ya qalmış, anadan olmuşam. Hələ təzə idi, yuxudan təzə durmuşam. Körpədir. Ona görə hələ biraz adaptasiya olmuram dünyaya, kainata. Yaxşı olacaq. Bir neçə saatdən sonra daha yaxşı olacaq, axşama doğru. Mən salamlayıram. Çox sağ olun. Tamaşaçılarımızı salamlayıram. Hər kəs var olsun. Burada Xuraman xanım, bizim əzizimiz. Xoş gördük hər birinizi. Ümumiyyətlə, nə desə də mən bugün Humaya inanmayacağım. Humayın axır vaxtlar baxışları da dəyişib, işlər də dəyişib, aktivliyi həddindən artıq çoxalıb, repertuarda da dəyişikliklər edib. Bir sözlə özünü zəmanəyə uyğunlaşdırmağa çalışır. Əla, mən də yeməyimi yavaş-yavaş burada hazırlayıram, qonağımız da buradadır. Əla, sən başda zümrüt. Bir azdan Humayın, əslində mən o dinlədiyim bütün mahnılarını eşitmək istəyirəm burada. Sən o mahnını eşidəndə necə deyirsən ki, mən bunu ifa etməliyəm? Yəni, ruhva mı yaraşdırırsan? Yoxsa ümumiyyətlə deyirsən ki, bu tarda qəşəngi alınar? Əsasən, nəyə fikir verirəm? Dünyada çox məşhur olan trend. Mütləq bu olmalıdır. Hər kəsin, böyükdən kiçiyə, hər kəsin tanıdığı, tanış olduğu bir musiqi olmalıdır bu. Ondan sonra o nümunələri seçirəm. Məsələn, tutalım 10 dənə böyük bir trenddən seçirəm. Əslində, bunlar sir deyə, mən bu sirləri verməməliyəm. 10 dənə bu trendi seçdim. Tələbələr bilir yəqin bu sirləri. Yox, heç bilmirəm. Heç kim bilmir. Yox, yox. İndi da sənə deyirəm də, sən heç kimə demə. Can, mən heç kimə demərəm ki. Demək, sonra həmin bu 10 dənə musiqin üzərində, ən populyar musiqilərin üzərində başlayıram tarda yoxlamağa. Onun səs ahənginə düşürmü, registrasiyasıdır, filan. Bu şeyləri baxıram, sonra başlayıram diktafona zaps eləməyə. Görürəm ki, biri çox gözəl yaraşır. Elə bir ki, məhz elə müğənni üçün yox, elə tar üçün yazılıb. Biri baxıram, görürəm ki, həddindən artıq çox sevirəm musiqini. Musiqi gözəldir, dillər əzbəridir, amma alətə yaraşmır. Alətdə biraz kasıb görsənir. Hə, zəif görsənir, səslənir. Bəli, bəli. Ona görə də belə-belə yaşayırıq da. Çox qəribədir ki, tarda istənilən dünya trendi olan mahnı, elə bilirsən ki, arada bir öz milli çalarlarımız var orada. Valla, mən sizə bir dənə bir söz deyim. Bunu böyük ustadlarımızda deyib, sənətkarlarımızda deyib. Mənim deməyəm artıq belə biraz artıq kimi düşür. Hər bir musiqinin istər pop, istər klasik, istər caz, istər və s. bütün janrları mən demək istəyirəm. Bunun hər bir təməli valla billa gəlir bu muğamdan keçir. Muğam janrını bilən insan, çünki muğamda bilirsiniz daha genişdir də, yəni daha ətraflıdır. Məsələn, tutalım bir muğam, Bayatçıraz muğamı. Düzdürmü bilirsiniz də, yəni bu ad da sizə tanışdı, bu muğam olaraq tanışdı. Bu Bayatçırazın bir neçə dənə şöbəsi var. Tutalım Bərdaş.
Bərdaş nəyi bildirir? Yəni bu başlanğıcı bildirir və onun registrasiya olan bir forması da var da. Yəni hansı bəminə düşür, orta registra düşür, zil registra düşür. Sonra gəlir məsələn İsfahanək, sonra gəlir Mayi, sonra gəlir Nişibi Fəraz, sonra gəlir Bayat İsfahan, sonra gəlir Zil Bayat Şiraz. İndi sizcə hansı bir janrda belə bir qollar var? Hissə-hissə olan, adları bəlli olan. Musiqidir, maksimum sizin bildiyiniz, tutalım Şakiradan bir musiqidir. 3 dəqiqəli, bir notun üstündə. Bəzən də orta registrdə elə səslənir, gedir, bitdi. Nə bunun bəmi var, nə zili var. Belə də, yəni elə 4 dənə notun ətrafında gəzişir. Yəqin ki, mənim həmkar dostlarım da bu fikrimlə razı olar. Amma muğam belədir ki, səhər-səhər. Yox, estağfurullah. Yox, estağfurullah. Yəni bunu bütün yəni hər kəs də bilir. Yəni mən düşünürəm ki, bir pedaqoji bir fəaliyyətdən bir nümunə kimi əlbəttə ki, bunları gətirdim. Amma bu belədir də. Yəni tara yaraşmayan musiqi yoxdur. Bəzən insanlar əlbəttə ki, çox maraqla qarşılandı, çox yaxşı qarşılandı bu trendlər, bu musiqilərimiz axır vaxtlarda olan. O mənim sevdiyim hansı idi? Ən bəyəndiyim hansı idi? Ramilə, bir də yadıma sal. Da, hadi. Üz ifadələri, aktrisa filan filan. Mən düşünürəm ki, bu musiqi alətidir və burada söz yoxdur. Sözün gücü yoxdur ki, biz sözümüzlə nəyəsə çatdıra bilək. Ancaq gözlərlə. Bu bədən dilidir. Bədən dili ilə. Bədən dili və musiqi bir yerdə vəhdət təşkil eləməlidir ki, insanlara da bu həm xoş olsun, həm də ki, trendə düşə bilək. Özəl qadınsan sən. Sağla, çox sağ ol. Doğrudan. Yəni, tarla bu boyda məhəbbəti yaşamaq və illərdir bunu bacara bilmək, yəni, hər insanın işi deyil. Və illərdir də səhnəni sevmək, illərdir səhnə üçün çalışmaq, eyni anda da başqa həyat işlərini çatdıra bilmək. Bütün bunların sonunda da təbii ki, öz işinə olan o böyük sevgi, öz dinləyicinə, öz izləyicinə olan böyük məhəbbət yer alır ki, çox vaxtda o qalib gəlir. Çünki bizi yaşadan da o sevgidir, musiqi insanını ümumiyyətlə ruhlandıran da o sevgidir. Bəylərimizin icazəsi ilə, biz axı centilmenik, hə? Centilmensiniz. Xanımlar gələndən sonra mən sizi dəvət edəcəm. Səhnəmizin, mən ona həmişə az solisti deyirəm. Çünki o, doğrudan da o mənim üçün çox başqadır. Səhnəni doldura biləcək bir insandır. Səsinin gücü ilə də bugün deyərdim ki, çoxlarına meydan oxuya biləcək bir xanımdır. Aygün Şükürova gəlir. Az solistim gəlir sər-sər xəbər ətərə. Xoş gəldin. Mikrofon hamının var, əzizim. Hamıya var. Xoş gəldin. Səfalar gətirdin. Çox xoş gördük. Deyirəm, gedib dayanmışdın orada. Elə bildim, oxuyacam. Arada gəlirdi, arada belə vəh gəlir. Bir ara belə lap belə əməlli başa düşmüşdü. Nə oldu da oradan? Davam eləmədi. Davam eləyəcəm də. Davam eləyəcəm. Amma o vaxt və əhval ruhiyyə lazımdır onun üçün. Bax, görsə ona görə. İstədiyiniz vaxt deyə mahnı oxuya bilirsiniz. Yox, həmişə olmur. Səhər-səhər görsən, dedim, burada bir
aha bu havanı dəyişək, qəşək bir deyir ki, istədiyiniz vaxt oxuya bilirsiniz. Biz istədiyimiz vaxt yox, məcbur da qalsaq, yorğun da olsaq, nə olsaq da oxuyuruq. Sən oxumağa balaca bir iş bilmə, düz demirəm Humay? Gecə saat 5-də oyatsalar, dur. Bəli, ana şehrini de, deyə bilərsən. Ana şehrini, onu sən deyə bilərsən onu. Yəni, onun üçün əhval ruhiyyə lazımdır. Hər sahə üçün, hər peşə üçün düzdür. İndi hamı səhər açılanda işə getmək məcburiyyətindədir, sonra da evə gəlmək məcburiyyətindədir. Amma o işi də sevgi ilə görməyin də yeri başqadır axı. Əhval ruhiyyə lazımdır. Məsələn, müğənilər bilirəm ki, misal üçün mən də elə eləmişdim keçən il. Gecə gördüm ki, ilahi, depressiya düşürəm yavaş-yavaş. O depresiv anında da oxumaq daha gözəl olur, eşitmişdim. Hə, özə röyadan eşitmişdim. Demişdi, gecə vaxtı oxumağın gəlir, oxu. Mən oxudum. Də getdim, girdim studiyaya, oxudum. Elə, o oxuyan, bu oxuyan oxudum. Əhvalın olmayan da oxumusan. İndi oxuya bilmirəm də, əhvalım yaxşı olmur, gedim oxuyum. Hə, deyilə, əhvalım yox idi. Depresiyaya düşmüşdüm, oxudum. Oxudum. Hə, görsən, demək oxurdu, oxumaq olur da. Xurama xam, öpürəm sizi, xoş gördüm. Sizi öpürəm. Xurama xamı da sevgi ilə gördüyü işə qarışıb, başı. Sizin tamaşaçıları da xoş gördük. Deyirəm, qəşəb pişsində. Bugün qonaqlardan boluq. Mən hər gün qeyd edirəm ki, efirə ümumiyyətlə çox qonaq qətiyyən qəbul etmirəm. Nəyə görə? Çünki söhbətimiz də aydın olsun, ağız yəni qulaq eşitsin, normal söhbətlər olsun. Amma bugün hamı bir-birini tamamlayır. Bəli, orada da işlərini sevgi ilə görən insanlar var. Dəvət edəcəm indi. Amma təşəkkürlərimi mən tez-tez burada dilə gətirim ki, sonra söhbətimiz, sözümüz yarıda qalmasın. Mən təşəkkür edirəm bizi sevən, bizə dəyər verən və illərdir yanımızda olan bizim sponsorlarımıza. Mən dəvət edim qonaqlarımı, dəyərli redaktorumuz. Qısacıq aradan sonra bura paşa gələcək və mütəllim gələcək və nələr olacaq, nələr qısa aradan sonra qayıdırıq. Ay aman, nə yamansa, sənə heyran olmuşam. Ay aman, ay aman, can alansa, sənə qurban olmuşam. Qara göz, ala göz, göz, gözəlim, Azərbaycan gözəlim. Qara göz, ala göz, göz, gözəlim, Azərbaycan gözəlim. Göl, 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 dağ başında piyale. Göl, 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 sahilin lale, lale. Göl, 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 sahilin lale, lale. Bu musiqinin sədasıyla da qara qaş, qara göz. Mən çox yaraşıqlı bir oğlanı dəvət edirəm. Elvin Paşa! İlk dəfə. Xoş gəldin. Sağ ol, xoş gördüm. Paşa. Elvin Paşayev. Bəli. Bəli. Elvini yəqin ki, mən bax deyəcəm indi ki, qızlar daha yaxşı tanıyar. Bəli, çünki bugün Azərbaycanda stildən, dəbdən, gözəllikdən danışanda o siyahıda məhz Elvin Paşanın da adı var. Təbrik edirəm bu münasibətdə. Sizi Elvin bəy, xoş gəldin. Hər kəs salamlayıram. Bütün qonaqlarımızı, televiziyadakı olan bütün qonaqlarımızı, hər kəsi... Əlmi bıraq danışda, nə olub? Həyəcanlandım, gəl görüm, gəl. Xoş gəldin. Hamınız özümüzünkilərsiniz. Ona görə səmimicəsinə nə enerjiniz varsa bugün izləyicilərinizə ötürə bilərsiniz. Bütün indi xanımlar da baxır, deyir görəsən Elvin orada nə danışacaq? Bəyək dediyim kimi, bax, hərə öz peşəsinin ustadıdır burada. Bax, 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 ustada bax. Ustada bax, tarını köklüyür, o səsini köklüyür. Siz barmaqlarınızı, əllərinizi köklüyürsünüz. Sən nəyə köklüyürsün, səbir edin? Mən yazıq, deyə səsini batır da tanışmaqdan. Mən heç vaxt itirmək istəmirəm. Çünki bugün çox bağlıca belə sürprizlərimiz də var. Bugün bilirsiniz də, Humayımızın ad günüdür. Kimsə ad günü alındı biz çay. Kimsə həmin gün bir ad günü mütləq olmalıdır. Humayımızın ad günüdür. Amma o yenə də bu tarından ayrıla bilmir. Ayrılar heç, onun cananıdır. Sevgilisidir. Sevgilisidir, bəli. Sevgisidir. Bəli. Bir gün
Qorxuram mı sən arada elə? Yox, yox, bir gün tarla qonşuluqdan, yəni qonşu məhəllədən yəni düşürəm, tarı yerləşdirirəm maşına. Aha. Və çamadanlarımı filan. Qonşu qayıtdı deyir ki, ay maxam, yenə hara gedirsiniz? Dedim, səfər var. Qayıtdı deyir ki, hə, tarınızı da aparırsınız. Dedim, yox, tarım məni aparır. Ay, necə düzgün ifadədir. Məni yəni bugünkü gündə burada sizlə görüşdürən, siz kimi gözəl insanları, sənət insanlarını bir araya gətirən mənim tarımdır, biləsiniz. Sualda bir sual deyil, tarınızı da aparırsınız. O nə deməkdir ki, yəni? Əlbəttə ki, mən tarif açsam. Deyib, yəqin səhətə gedir də. Deyib, ürəyində də fikirləşib həmin qonşu ki, bəxtəvər yenə hansı istirahətə gedir görəsən. Yox, tarım da aparır istirahətə. Onu yaxşı deyib, tar mənə aparır. Doğrudan mən rayonazada gedəndə, mən tarım aparıram da, yəni bu. Əlbəttə ki, biz səs bizim üstümüzdədir, gedirib də gördün. O da əlində instrument, musiq, tarı aparmalıdır. Sən də bir çamadanım var. Çamadan var, həmişə qoyuram. Aparım ki, birdən oldu o da. O çamadanda nələr var, nələr bir bilsəniz. Oldu da. Bir bilsəniz o çamadanda nələr var. Ay, nə gözəl. Bugün gözəllik yaradan insanlar studiyamızdadır. Nə xoş bizə. Siz də gözəllik yaradırsınız. Siz də gözəllik yaradırsınız. Arif biz də o gözəlliyi göstərməyə çalışırıq. Biz onsuz da sizin də, yəni bütün stilistlərin bir modeli kimi, biz hamımız sizin modellərinizik. Yəni. Ah, qəşək cümlə idi ya. İndi isə. Umay dayanmır, Umay yerində dayanmır. Musiqi eşidən kimi başlayır. Yəni qız doğular doğulmaz musiqi ilə məşğul olmağa başlayır. Nə deyirsiniz? 1-2 saatdir dünyaya gəlib tarı ilə. Elə dünyaya da tarı ilə gəlib. Bəli. İndi isə elə bir insanın nəvəsini bura dəvət eləmək istəyirəm ki, özü gəlib, özü elə, özü haqqında da danışacaq. Elə adını, soyadını desəm, məncə kifayət eləyir. Mütəllim, Mütəllimov gəlir xəbərə tərə. Xoş gəldiniz. Bu nə idi? Mən əslində sizi görəndə əvvəlcə, elə bildim ki, yalan nə deyim. Ya muğam oxuyacaqsınız, ya hansısa bir instrumentdə ifa eləyirsiniz. Siz mənə gözəl təqdim etdiniz. Dediniz ki, özü deyəcək kimin nəvəsidir. Yəni, instrument olmazdı da orada. Və Aygün xanım bir az mənə qabaq vurguladığı kimi, bizim alətimiz buradadır, öz yanımızdadır. Ulaq xanım, təbrik edirəm sizi, can sağlığı arzulayıram, ad gününüz mübarək. Sizi xoş gördük. Xoş gəldik. Yox, bu simanı görüşdürəm, şokda yaşamayaq. Şokdayam, çıxart məni blokdan. Xoş gəldik, bəli. Blokdan çıxart məni. Qəşə mahnıdır. Bu yeni mahnıdır. İlk dəfə olaraq sinifdə səsləndi. Rəqsləriniz də yeni idi? Yox, rəqs məndə hər gün var. Tanımır, sanıyor onu. O bir dənə oxumaq oxuyur. Canlı, valla. Bir oxumaq, bir oynamaq. Bir azdan. Bir təni belə sakit-sakit danışırdık. Baxanlar dedi ki, o bir də oxu, mənlə bir dənə səslərlə oxuyur o zilləri. Onda birazdan o canlı-canlı ikinizdən də mən bir şey istəyəcəm. Başlı. Elvin, sən oxuyursan. Yox, niyə Fərid oxuyur, sən niyə oxuyursan? Ay, qızı oxuyan deyil. Bir! Çaşdı! Ay, Mütəllim, keç əyləş. Canım mənim, mən onu bilirəm, hardan verirəm ona o sualım. Onda sən də keçmizsən oxumağa, de görüm. Deməli, bizim stilistimiz, bizim deyəndə ki, əslində hamımızsınız da. Yəni, olsa bir gün bir stilistin yanındayıq, öbürsü gün bir vizajistin yanındayıq. Bizim Fərid Bağırov da var, buradan salamlayıram Fəridi. Fərid, misal üçün, çox gözəl oxuyur. Çox qəşəyə də səsi var. Özü də yeganə insandır ki, özü öz ifasından çox böyük zövq alır. Yəni, Fərid. Buna keç, bu nə ayrı? Fərid də dəvət eləyəcək inşallah. Ya bu var da, oxumaq bizim canımızda, qanımızda var. Yox, mənim səsim yoxdur. Uşaq vaxtı məktəbdə həmişə mənə deyirdilər ki, aktyorluğa ver, o bacarığım var idi. Amma mən sonra incəsənətdə dizaynerlığa verdim, dizaynerlığa oxudum. Amma həmişə aktyorluq məktəbdə, institutda o tədbirlər zədə olanda iştirak eləyirdim, o bacarığım var. Amma belə səsim yoxdur. Amma istəyərdim. Mütəllim müsabiqələrdə olubmuş. Nəcəb qatılmamısınız siz? Nə bilim. Nəcəb sizin yolunuz bizim yeni ulduzdan keçməyib.
Mən elə 18 yaşından salon sisteminə girdim, elə orayla da getdim. Bax, o sistemlə mən birazdan çox bağlıca söhbət eləmək istəyirəm əslində. Çünki sizin peşədə də bugünkü gündə o qədər qruplaşmalar var ki, o qədər ayrılıqlar var ki, mən artıq sizi tuta bilmirəm. Bir gün kim kiminlə dostu, soram kiminsə kiminləsə dostluğu pozu, peşman oluram, soruşam bir nəfərdən ki, filan kəs necədir. Və artıq o reaksiyasından bilirəm ki, münasibət pozulub. Yəni, show business yalan olub, qardaş, sizin yanınızda. Odur, kim hansı sənətçi ilə işləyir, kim hansı ulduzun yanındadır. Yəni, bu nə rəqabətdir? Bu nədir belə? Danışacaq. Sən yaxşı fikirləş danışmağa ki, yəni, qurunun oduna hamını yandırmayasan, sonra hamı küsməsin səndən. Hə. Bizim Humaymız, illərdir ki, həm tələbələrin yetişdirməklə bərabər. Aygün, var tələbələrin? Mənim yox. Belə öyrətdiklərim var. Amma evdə elə qəşəyik 4 dənə tələbəm var elə. Evdə biri 3-ü balaca, biri böyük. Ay, onlara özdə hər peşədən dərs deyir ha. Hər sahədən dərs deyir onlara. Amma Humay bugün o qədər gənc yetişdirir ki, və onunla da bərabər özü də çatdırır. Bayaq dediyin o səyahətlərə gedəndə tarından əlavə onları da aparırsan yanında. Ya tar sizin hamınızı aparır yanınızda. Bir gün gətir də bütün tar zənlərini bizim yanımıza. Bütün efri tar ifalarına həsr eləyək. Doğrudan. Elə bu yaşda olan Mənim tələbələrimdən biri də elə buradadır, mənim yanımdadır. Siz deyirsiniz, tarızı aparırsınız. Bəli, yanımda da gəlirlər, tələbələrimdən də gəlirlər. Və inşallah bir günləri belə bir efir təşkil edərik, gələrik tələbələrimizdən. Gözəl bir konsert verərik. Özdə sizin səhnələr də yaxşı olar. Mən təsəvvür edim. Çünki eşitdiyim qədəriylə də, hətta məclislərdə belə siz çox qeyri-adi çıxışlar edirsiniz. Komanda şəklində, tək. Hamı özü üçün artıq o səhnəni yaradıb. O az solist özü doldurur səhnəsini. Səsi ilə Humay tarını oxudur, tarı onu əyləndirir, o tarı səsləndirir. Yəni, doğrudan möhtəşəmsən. Sağ ol, əzim, çox sağ ol. Doğrudan möhtəşəm. Çox sağ ol. Humay, ad günü mübarək olsun. Çox sağ ol, Aygün xan, təşəkkür edirəm. Hər zaman bax belə gözəl və adı da tarına yaraşır. Humay adı elə bir vəhdət təşkil edir. Ümumiyyətlə, tar elə gözəl alətdir. Yəni, mən çox sevirəm. Mən tarla böyümüşəm, mənim evimdə, ailəmdə və bir də xanımların içində Humaydan başqa belə yoxdur da, mən tanımıram bir tarifaçı və bir də profesional tarifaçısıdır. Və özü tək başına eləyir bütün bunları, Aygün. Özü tək başına özərləşdirərək eləyir bunları. Yəni, illərdir, hərdən mənə deyir ki, biz çox ünsiyyətimiz yoxdur. Sağ olun, Nəzim. Amma görürəm, izləyirəm, baxıram və hər dəfə də ürəyimdən keçir. Ümumiyyətlə, bizim bəzi sənətkarlarımız var ki, onların o deyir, bütün yollarını gözümüzün qabağında görmüşük deyə, o əziyyəti də bilirik deyə. Allah bu əziyyətimizi heç bir zamanda yerdə qoymasın. Amin, inşallah. Yox, gecikməyək. Neyim? Ay, Humay. Hacı. Biz sənin ifanı dinləmək istəyirik. Gəlsin. Gəlsin, dinləmək istəyir, sözümüzün də nöqtəsini qoya bilmirəm, cümlənin nöqtəsini qoya bilmirəm ki. Çünki Humay ayağa qalxmayınca biz o musiqi ifanı gəlsin. Təqdim edə bilmirik. Təşəkkür edirəm, gəlsin musiqi. Humayın ən sevdiyi və sizin də sevdiyiniz, dinləməkdən zövq aldığınız o ifalarını bugün yeni doğulan bir körpə kimi efirimizdə səsləndirəcək. Amma kısa aradan sonra səsləndirəcəyik onları ki, yenə mahnımız bölməməsin. Humay, həyatının hansı mərhələsində sən indi? O sağlığa günə də verəcəm, mənim üçün çox maraqlıdır. Artıq həyatımın elə bir mərhələsindəyəm ki, yəqin ki, sesim gəlir. Siz niyə mikrofon taxmırsınız? Maraqlı olsun da verilir. Həyatımın artıq elə bir mərhələsindəyəm ki, çox məsuliyyət yaşındayım. Çox, deməzdim kamil, amma kamilliyə gedən bir yoldayam. Səhv etməyə utanan bir yoldayam. Türklərin sözü olmasın, bir özümüzə çəki düzən verən bir yoldayıq. Əlbəttə ki, bunların hamısını bir nəzarət etmək çox çətindir. Amma həyatdan yaşadıqlarımız və həyatdan götürdüklərimiz mənə elə gəlir ki, ağıl da biraz bu işə qarışır.
biraz məsuliyyətlidir. Yəni bir sözlə, bir sözlə elə bir artıq dövr gəlir ki, beyin, ürək, ağıl, qəlb bəzən hamısını cilovlaya bilirik. Bəli, bəzən olur ki, əvvəlki dönəmlərdə ürəyimizlə, hissiyatımızla hərəkət edirdik, amma indi ürəyə hər şeyi buraxmaq olmaz. Qadağandır. Reklamlardan sonra ifa ilə qayıdırıq. Humayun, Humayun, yeni yaşın çox mübarək olsun. Təzə arzusunu istəyirik burada çıxsın. Çox sağ olun. Təşəkkür edirəm. Çox sağ olun. Çox sağ olun. Biz belək. Təzə arzu, təzə niyyət və kainata bəli. Aygün, nə vaxt ad günün? Məndə oktyabrda. Oktyabrda, İnşallah. Yeni mövsümdə burada Aygün səhəri eləyərik. İnşallah. Şamı üfləməyim gəlir. Onu üfləməyim. Videolar, videolar var. Saçım da dağıtıq. Şamı üfləmək istəyirəm uşaqlar kimi. Tez ol, yoxsa özüm gəlir. Bax, təzə niyyət, təzə arzu. İnşallah sənin üçün ən gözəl yaş olsun bu yaş. Çox sağ olun, əzim. Çox sağ olun. Amin inşallah. Çox sağ olun, çox minnətdaram. Çox belə diqqət göstərmişsiniz. Bütün kanal, əməkdaşlar, Zümrüd, əzim. Sən mənim doğmamsan, sən bilirsən və bizim dostlarımıza da çox minnətdarımı bildirim. Mənimlə bərabər səhərimizi rəngarəng elədiniz. Xoş əhval-ruhiyyə qatdınız, məni tək qoymadınız. Dedik sənə, bir də tort da yiyək də. Arzularım əlbəttə ki, maşallah, özü mövsümün meyvəsidir də, gilə meyvəsidir. Özü ən dadlı yerdən, ən ləzzətli yerdən. Çox minnətdaram. Yaxşı, apar. Mən üfürüm, sən apar, ye. Mən yeməyəm, siz yiyəcəksiniz, hamımız yiyəcəyik. Bütün arzularımız Çin olsun, mənim də arzularım çoxdur. İnşallah, hər birimiz arzularımıza sataq. Xoşbəxt ol. Sağ olun. Xoşbəxt ol, gən gözəl heç nə yoxdur. Sağlıq və xoşbəxtlik. Təbrik edirik. Çox sağ olun. Kainata ötürdük bütün hislərimizi, duyğularımızı. 20 yaşın çox mübarək olsun. Canım mənim, ləzzətim, canım ləzzət. Təşəkkür edirəm İradə xanım sizə. Minnətdaram. Yaxşı ki varsınız və ax çiçəyimə təşəkkür edirəm. Gəncə filialım möhtəşəmdir. Getdim, baxdım və bu dəfə gedəndə söz verirəm ki, sizə çəkilişlər eləyəcəm ax çiçəyimdən. Təşəkkür edirəm. Bu da çox sağ olun. Çox sağ olun. Çox təşəkkür edirəm. Çox minnətdaram. Çox sağ olun. Ay, ay. Heç nə deyil, amma görürsənmi insana nə qədər əhval-ruhiyyə bəxş eləyir. Ümumiyyətlə, yaş gələndə bilmirəm niyə görəsə, həm duyğusallaşırıq, həm də sevinirik uşaq kimi. Mən çox sevinirəm tort kəsəndə. Düzü, 4 ildir tortun üstündə 20 yazıram, uşaq amma... Uşaq kimi adam sevinir, şamı üfləmək istəyirsə, amma yaşında gedir. Yandırım üflə. Mən, yox, ha, keçdi. Oktyabrda. Gördün, tez durdu qabağımdakı mənim tortumda. İnşallah. Mütəllimlə, mən əvvəla bilmək istəyirəm ki, indi bu dəqiqə hal-hazırda mütəllim nələr eləyir, hansı işləri görür və mütəllim Mütəllimovun da nəvəsidir. Hə, mütəllim? Bayaq o dərəcədə imkan olmadı. Mən hər kəs salamlayıram bir daha. Ekran önündə əyləşən insanları salamlayıram, bizi tamaşa edənləri salamlayıram. Və dərin təşəkkürümü bildirirəm mənə dəvət etdiyiniz üçün. Bu gözəl qonaqların birgə bir verilişi paylaşdığım üçün çox xoşbəxtəm. Və mən orada İncəsənd Universitetinin tələbələrini görürəm. Mən də hal-hazırda tələbəyəm həmin universitetdə. Odur ki, onlar mənim doğmalarımdır, mənə çox əziz insanlardır. Onları salamlayıram, səsinizə qüvvət. Mən, bəli, Azərbaycan muğam ifaçılıq sənədinin 3-4 sütunundan biri olan xanədə Mütəllim Mütəllimovun nəvəsiyəm. Bəli. Fəxr edirəm. Bəli. Bəli, təbii ki, mən vokal üzrə təhsil alıram və səsim də o üzrə quruluş qoyulub. O, muğam oxuyan deyiləm. Amma o abuhavada var, yox? Vakalçı abuhavası var. Amma inandırım ki, genetik olaraq boğazlar, çalarlar, onlar hamısı var yerindədir. Amma yenə deyirəm, vurgulayıram, əgər muğam parçası oxusam belə biləcək ki, vakalist muğam oxuyur da. Yəni, o deyil, mənim deyil. Nə gözəl bir şeydir özünü tanımaq. Bəli. Özünü tanıyırsan. Və həqiqətən də mən Qarabağlıyam, onu da vurguluyum. Və indiyə qədər mən ancaq dövlət tədbirlərində iştirak edirdim. Bu üzrə heç bir vaxt getməmişəm və
devizim de olub ki, Qarabağ alınmayınca mən başlamaram oxumağa. Ona görə de indi blok atmışsan hamını. Herkes, bəli, bəli. Bu yeni mahnı. Mahnısında deyir ki, blok attım, seni git. Geri dönmesen, silmişem adını her yerden. Bəli, daha kalmadı mesajların, ki bloktasan sen her yerde. Ama maraqlı mahnıydı ha. Maraqlı mahnıydı. Bak, tren mahnı da, bu da gündem mahnısıdır da. Partiyajak bu. Bu, inşallah, inşallah, kliplerin çekilişine başlayırıq. Ve Narem bestekarı, aranjman Həsən kardeşimizdir. Osman müəllim də zapis olunub. Yəni gözəl bir kompozisiya alınıb. Çox həzz alıram mahnıda. Mən pozitiv enerjini ötürməyi sevirəm. Bir də mən sizə vurğulayım ki, Humay xanımda da o var. Səbəb nədir? Təvazökarlıq bir baza kənar. Biz buralar beləyik yəni. Bəli. Hazır cavablıq da möhtəşəmdir. Mən də may ayında dünyaya göz açmışam 12-sində. Həmişə ona vurğulayıram ki, ulu öndərdən 2 gün balacayam. Onu da vurğulayıram. Mən çox sevirəm may ayını. Ümumiyyətlə yaz aylarını çox sevirəm. Mən belə baxıram ki, hardasa xasiyyətimizə yansıyıb, yəni onu deyə bilərəm. Bir sözdən xoşbəxtəm ki, mən bu sənətdəyəm. Ay, nə gözəl, nə gözəl. Çox sevirəm işimi, həddən artıq çox sevirəm. Və bax, illərin ifaçısı olaraq bir çox böyük layihələrdən, müsabiqələrdən keçərək bugünə kimi öz ayaqların üzərində dayana bilən, yəni Aygün, əgər Aygündə bir xüsusiyyət var ha, bəyənmədiyi, sevmədiyi və ümumiyyətlə istedadsız insanlara onun bir baxışı var ki, mən onu neçə metrdən tuturam. O gələndə gördüm ki, sənlə orada necə gözəl ünsiyyət qurdu. Biz tanıyırıq, axı, illərdir, mən tanıyırım. Dedim, vəssalam, Aygün, əgər ondan yaxşıdırsa münasibəti, deməli ki, kimdirsə istedadlıdır. İstedadlı uşaq, bəzən bir də gör, mənim səhnəmə gəlir, mən oxuyanda, oxuduğum səslə o səsdə də oxuyur, mikrofonda elə cingiltili səsi var, maşallah. Amma elə o mahnıda o səs bəlli olmadı. Və Aygün xanımda o tərzdə tanış olmuş, bir səhnəni bölüşdük. Dedim, bu kimdir? Gəldi, oxudu. Ay, nə gözəldir, nə gözəldir. Ümumiyyətlə, o ulduz həyatı, o səhnə həyatı çox rəngli və çox gözəldir. Gör, nə qədər ulduzla çalışdım bugünə qədər, Elvin? Çox xahiş edirəm, de ki, izləyici bilsin. Elvini tanımayanlar, inanmıram var, amma varsa da qoy bilsinlər. Sənətçimiz Azərbaycan Respublikasının xalq artisti Röya Xan olub. Çox mənim üçün xoş oldu, həqiqətən də hal-hazırda da arada çalışırıq, amma keçən bir il ərzində tam mənlə çalışırdı, çox xoş idi. Ay, nə gözəl. Amma Röyamızdan başqa da çalışmışsın da? Bəli, bəli, bizim sənətçilərlə də çalışmışam, türk sənətçilərlə də çalışmışam. Ancaq vizajla məşğulsan, yoxsa tamamilə obrazı yaradırsan? Mən incə sənə qutarmışam, dizayner geyim üzərə qutarmışam, amma sonradan mən saça özümü dələşdirdim. Amma yox, vizaj eləmirəm. Vizaj mənim əməkdaşım Günəş Nurdur. Günəşlə bərabər Elvinin əmci adı hallanır deyə çox yerdə. Çünki ikimiz də tozluyuq, eyni zonada. Can, Günəşimi bir yerdə işləyirik. Çox yaxşı işlər görürük. Mən nədən bilirəm vizaj deyək? Çünki Elvinə biz illər öncə biz verilişdə olmuşduq. Zümrüdün elə verilişdəydi. Xəzər televiziyasındakı verilişdə orada yadımdadır demişdin ki, mən saç ustasıyam, vizaj eləmirəm. Mən ondan yadımdadır. Amma afərin doğrudan. Çünki saç, ümumiyyətlə məncə, həmişə mən deyirəm ki, hə, hamısını bilmək lazımdır. Bilmək o lazımdır ki, sifayi fikir bildirə bilərsən. Amma insan məncə sevdiyi işi eləməlidir. Mən məsələn, vizajda... Və nədə özünü daha peşəkar bilirsən? Vizajda məsələn, mən Azərbaycanın çox tanınmış və türklərin çox tanınmış vizajistlərlə bir yerdə işləmişəm. Amma mən heç vaxt özümü orada görməmişəm. Özümü sınamamışam, sevməmişəm. Amma mən saçı məsələn kimi sevirəm. Saçla mən danışıram. Saçı mən adi kəsəndə mən bilirəm ki, üz cizgisində nə yaraşır. Adi məsələn yığımlar eləyəndə, gəlinlərə saç eləyəndə üz cizgilərinə biz saçdan üz cizgisini ortaya çıxarda bilirik. Saçda hansı rənglər dəb olacaq bu yay? Bu məsələn kimi rənglər kumral bakır, xınalı saçlar çox dəbdədir. Sonra bej tonları, artıq biraz naturalliyə
gəlib çıxmışıq, natural rənglər daha qara saçdan çıxır da bir aha, çoxlar. 100%. Kəsimlərdə qat-qat, pərdə çolka deyirlər, onlar çox dəliblədir bu il. Ay, mən də sevirəm, amma yaraşmır mənə. Elvin, Kuramana nə saç yaraşar? Kuraman xanım haçan ürək istəyir gəlsin bizim salon qonağı olsun. Get dəyiş gəl. Bir dəyişim eləyək. Get dəyiş gəl. Çünki gözəl xanımlarda var. Saç rəng eləyək, kəsim eləyək. Bak, Aygün'ün de saç tonu. Aygün'ün de saç tonu. Ama Aygün hanım bence qara yaraşır. Qara yaraşır, hə? Bence Aygün hanım. Mən həsrətlə baxıram rəngli saçlara. Bəzi qadınlar var ki, bəzi xanımlar var ki, Fərc bağırıb elinizi alır. Qara saç onun üçün yaraşır. Sizin üçün de qara saç. Qara, qara. Deyin sizə də elə qara. Gözləri rəngi ilə saçın rəngi. Ama mən uşaq vaxtı çox sarı olmuşam. Aha. Deməli belə. Çox istəyəcəm ki, bir neçə dəqiqədən sonra mən bir dənə canlı ifa işidim ikinizdən. Çünki bu efirə onu sığışdırmasam, sonra vicdan əzabından yata bilmərəm gecə. Üstümüzdən əsdi külək, üstümüzdən keçdi külək, şən zarafat şirini kələk. Biz mehriban ailey, biz mehriban ailey, gelin dostlar deyek güler. Biz mehriban ailey, çok mehriban ailey, gelin dostlar deyek güler. Mehribanlık saadet, mehribanlık saadet, saadeti yaşada biz. Ömrün şövkü mehabbet, ömrün şövkü mehabbet, mehabbeti yaşadık biz. Ömrün şövkü mehabbet, ömrün şövkü mehabbet, mehabbeti yaşadık biz. Gelirim Xəzəri yara yara, Zəhrəti nur verir bu diyara. Gelirim Xəzəri yara yara, Zəhrəti nur verir bu diyara. Sən sən ürəyim, arzum diləyim. Sən sən ürəyim, eşkim diləyim sən. Sən Əzər mənim ürəyimdə sən. Sən, sən, sən Əzər mənim ürəyimdə sən. Sən, sən, sən Əzər mənim ürəyimdə, ürəyimdə sən. Belə ürəyimdə sən, ürəyimdə sən, ya ürəyimdə sən. Ay çıxdı gül gül, oyandı hər tərəf an oyandı. Dərdim dəndikcə oğlan yanar oda qalandı. Çıxdı gül, oyandı hər tərəf an oyandı. Dərdim dəndikcə oğlan yanar oda qalandı. Mən gülən gülüsüm, belə heç zaman olmaz. Mənim kimi gözəli, belə sevməmək olmaz. Sən gülən gülüsün, belə heç zaman solmaz. Sənin kimi gözəli, belə sevməmək olmaz. Yarım sevməmək olmaz, belə sevməmək olmaz. Yarım sevməmək olmaz. Triya! Canlı canlı, canlı canlı davam etdik. Və çox təəssüf ki, o qədər az vaxtımız qaldı ki, bugün nə vaxt özəl qonaqlar gəlirsə, həmin gün hamı gəlir, hamı gəlir. Təşəkkür edirəm sizə, var olasınız. Biz təşəkkür edirik. Canlarım mənim, çox var olasınız. Çox sağ olun, var olun. Tamaşaçıların da könlü gözü açıldı və dünən bir filmin də qalası oldu. Yenə də 24-dü. Yenə də Azərbaycan kino o, gündəmi boldur. Azərbaycanın yerli filmləri ilə yanaşı Türk və Azərbaycanın birgə layihələri də təqdim olunur və onların da çoxunu, çox təqdimatları siz burada Xəbərətərdə görürsünüz, izləyirsiniz, məlumatlısınız. Elə o görüntülərə baxaq, mən qonaqlarımızı dəvət eləmək istəyirəm. Yapımcımız gəlmişmi, yapımcımız? Gəlmiş, gəlmiş. Adam dövməyə qardaşım Ali ilə başlamış, bu yaşıma qədər də heç durmamışdım.
Hatta bu alışkanlığımı meslek haline bile getirmiştim. Benim adım Nazmiye. Namı der beton. 20 yıldır profesyonel bodyguardlık yapıyorum. İstanbul'da çalışmadığım gece mekanı kalmadı. İşimiz kaşkaş patlatmak, kemik kırmak, bazen hafif kaporta yamultmak. Yani bir nevi müşteri hizmetleri. Anne, sen de övünen adamı haber yapmışlar, baksana. Baksana anne, haberde ünlü yönetmene tır çarptı ve kaçtı demişler. Sağ olsunlar, iltifat etmişler. Kırmızı balon gibi patlasın. Çekemeyen anten taksın. Yetmedi bize, uydudan baksın. Hıramana nece yaraşardı bro. Ha, özür beton hıraman. Kelle bıraktım çünkü. Beton Nazmiye'nin yaradıcı heyetini davet etmek istiyorum. Hoş geldiniz. Vaktimizi itirmeden. Yalçın Çoban Bey buyurun zahmet olmasın. Siz onsuz da bizim artık ulduzumuzsunuz. Hamdi Bur Bey. Ay çok yakışıklı maşallah. Hamdi Bur o da mı yapımcılardan? Yapımcı zaten gerçek yapımcı o. Gerçek, ben, gidin ben... lütfen gidin siz buraya gelin. Gerçek yapımcı. Ve davet etmek istiyorum. Yıldız. Şu, yok, ha. Kama Peker Hanım. Doğru. Kama Peker Hanım. Ethel Hanım burada Ethel mı? Hanım burada. Ay ne güzel ismi var. Ethel Mülinaz. Nazmiye Hanım. Beton Nazmiye. Yani bu hanıma nece biz beton Nazmiye diyebiliriz? Neden? Siz erkekler onu nece beton yaptınız? Şimdi onu Hamdi Bey'le... Onu Hamdi Bey'e sorun. Hamdi Bey. Ay Hamdi Bey. Genel prodüktörüyüm yani da şey değil. Onda, o zaman siz susun Çoban Bey. Buyurun. Çoban ya arkadaşım benim artık yok, alıştı evet, bana. Güzel bayanlara taş gibi beton gibi hatun derler. Biz de o yüzden beton Nazmiye koyduk. Ay ay. Beton gibi hatun derler bizde. Taş sizin anlamda hükümet gibi kadın var. Ha evet hükümet gibi kadın. Bizde de şey taş gibi fıstık gibi kız diyorlar mesela. Beton yoktu bizde. Hayırlı uğurlu olsun yeni işiniz, projeniz. Hanımlar incimeyecek de sizden inşallah. Küsmezler size değil mi? Küsmezler. Güzel bir film oldu çünkü. Mikrofona konuşalım film hakkında. Evet. Anlatın Nazmiye Hanım. Hadi bakalım. Nazmiye Hanım, Ethel Hanım. Öncelikle merhaba herkese. Şimdi beyefendi yapımcım. Onun çok fıstık, çok güzel bir eşi var. Bir gün ben bir setteyim, minicik bir şey oynarken. Beni görüyor ve diyor ki ben size film yapacağım. Bu arada ben 30 sene İstanbul'da hep tiyatro yapıyorum. Şu anda da 1923 müzikali var Zorlu'da. Çok müzik bir müzikal. Ondan önce de hep müzikallerde oynadım. Damdaki Kemancı bir evvelki oynadığım müzikaldi Şendil. Ama hep tiyatro yapıyorum yani böyle çok fazla sinema geçmişim yok. Bana diyor ki size film yapacağım. Ben diyorum ki bana mı film yapacaksınız? Evet size özel rol yazdıracağım. Çok inandırıcı gelmedi. Böyle bir baktım. Birkaç ay sonra telefon. Film yazılıyor. Peki buluştuk. Ve hakikaten Yıldız Hanım filmi yaptı, çektik. Ve bugün de buradayız. Geçen gün galamızı yaptık burada. Azerbaycan'da. Çok da mutluyuz burada uğurlu olmaktan. Olsun. Hayırlı uğurlu olsun inşallah. Beton Nazmiye'ye ben inanırım ki beton kimi hayat yoldaşı olan bütün beyler hanımlarını götürecekler ve filmi izlemeye gidecekler. Galadan görüntülerimiz de var. Bəli, Azerbaycan kino alemi maşallah ki boldu ha Kuraman. Demek olar ki her hafta bir galamız var ve galalarda da biz qonaqlarımızı da burada ağırlayırıq elə türklər demişkən. Cem bəy də gələcəkdi, gələ bilmədi. Xeyirli uğurlu olsun. Bütün kinoteatrlarda təqdimatdadır, elədir mi? Kinoteatrlarda var. Hepsində ama. Varız. Hmm. Ederken Park Sineman serilerinin hepsinde varız. Ha, Park Sinemalarda. Park Sinemalarda varız. Cem bəy də burada katılacaktı. Dün gece, yani dün bir telefon geldi. Telefondan dolayı bir çekimi varmış. Ondan dolayı gitmesi gerekiyormuş. Hızlı bir şekilde tamam. Gitti. Burada bizim ekibimizde zaten olmayan oyuncu arkadaşlarımız var. Hepsine de teşekkür ediyorum canı gönülden. Güzel bir iş çıkarmışlar. Yönetmenimiz Umut Erte, Mehmet İnan Ertek'ti değil mi?
Hepsine canı gülünden de teşekkür ederiz. Yine buradayız. Her hafta gelirim, en son bir taraftan kovacaksınız ama nereden bilmiyorum. Sizin bana bir sözünüz var. Neydi? Bakın ben size her defa obrazlar təqdim edirəm. Baş rola çekebileceğiniz gül kimi bizim bakın simalarımız var. Biz yine bir kas çalışması yapacağız burada. Sadece Azerbaycan'da çekeceğimiz bir iş var. Onun hazırlığının içerisindeyiz. Aa. O zaman sizden iyi yardımlar isteyeceğiz evet, inşallah bu bak, konuda. Bak. Türkiye'nin onu da bilmediği bir ses Aygün. Şükür var. Çekir məni, narahat olma. Ay. Söz verip hele neler çekeceğiz. Kocası yönetmendir de Kenan Emem, tanırsınız. Kenan'ımızı tanırsınız, evet. Kenan'ı da salam verin buradan. Özü Savaşçı de, dizisinde oynadı. Dizilerde de oynuyor. Yüzbaşı Bahtiyar. Savaşçı'nın şeyini, yönetmeni ve şey arkadaşımız da ama ben kendim orada değildim. Oynamıştı biliyorum, duydum onu. Şimdi yeni bir dizisi var Gizli Yara. Tebrik ediyorum. Başarılar dilerim kendisine de. Biz de başarılar dileriz ve bütün görüntüler ve dilimiz sözler arşivde saklıyoruz. Gizli Yara Kenan. Ne zaman Azerbaycan bizim heyetimize film çekmeyecekler? Artık o zaman biz hürmetli Yalçın Çoban Bey'i artık verişimize davet etmeyeceğiz. Bunu da buradan diyeyim ve aktörlerimize kafa açaq da kafa açaq ne olar ki? Siz Beton Nazimiye'nin nesi oluyorsunuz acaba? Yok ben Türkiye'de yaşıyorum ama Azerbaycan Türküyüm. Normalde biz şirket olarak bütün bu galaları hazırlıyoruz. Azerbaycan'da sunuyoruz. Ben size daha yakın olmalıyım. Hem sunucusuyum gala gecelerinin, hem hazırlıyoruz, insanlara takdim ediyoruz nece ne diyorsunuz. Güzel. Ne güzel. Yani ileride yeni bir film yapmayı düşünüyoruz Bakü'de inşallah. Onun dışında bir Yıldız Akademisi açıyoruz. Aa. Evet, Oyunculuk Akademisi. Evet. Aa. Akademi üzerinde şu an çalışıyorum. Türkiye'den aynısını yapacağız burada. Ne güzel, ne normalde güzel. Normalde şairi, şarkı sözü yazarıyım ama bu aralar Yalçın'a başka işlere girdik. Hayırlı uğurlu olsun. Her işiniz hayırlı uğurlu olsun. Tebrik ederim bir size daha üreyden. Her zaman ekiplerimizi buraya davet ediyorsunuz. Gerçi biz bazen arıyoruz ama olsun. Ha, yok, geliyoruz. Bugün biraz vaktimiz az oldu. Evet. Vaktimiz çok az oldu. Ona göre yani kusura bakmayın. Siz karşınıza böyle çıkmak istemezdim. Canlı programda. Çünkü ilk kez böyle çıktım bir şeyde canlı programa. Normalde giyiniyorduk. Bilmek yetiştiremedik. Teşekkür ederim. Hepinize teşekkür ederim. Teşekkür ederim size. Var olun. Beton Nazmiye Park Sinemalarda bizim seyircimiz de, izleyicimiz de yaxşı filmlere bakmağı çok sevirlər. İnanırım ki, hafta sonunda gideceğiz, hamımız bakacağız. Teşekkür ederim size. Uğurluyorum sizi. Çok sağ olun. Hemişe yanımızdasınız. Biz de sizin yanınızdayız. Teşekkür ederim size. Çok güzelsiniz. Güzelsiniz. Adam dövmeye kardeşim Ali ile başlamış, bu yaşıma kadar da hiç durmamıştım. Hatta bu alışkanlığımı meslek haline bile getirmiştim. Teşekkür ederim. Ve teaserlarda bakmışıq. Galadan da görüntüler təqdim etdik size. Xuram Hanım'a teşekkür ederim. Ben de sənə. Yanımızda olduğu için ve benimle beraber bu heyecanı paylaştığı için. Bəli. Yemeğimi anlayan tek insan. Yemeğimiz de hazırdır. Pişirin, düşürün, yiyin. Hayat 5 günlüktür. Vessalam. Keyif eləyin. Vessalam. Bunun TikTok'da... Bilirəm, canlı toplarını sərgiləyir. Necə gözəl səliqəlincə tərtəmiz hazırlayır. Bir de görsən çıxır mənim belə qabağıma. Yani möhtəşəmsiniz. Möhtəşəmsiniz. Siz de möhtəşəmsiniz. Fürsət olmadı çox danışmağa. Canlı efirdir. Teşekkür ederim mütəllim. Yolun həmişə açıq olsun. Efirimizdə bir daha gözləyirəm səni inşallah. Daha ətraflı danışmaq üçün. Elvin Paşa! Gözəlliklər yaratmağa davam elə. Ay günüm, astrolistim, var ol. Gözləyirəm ha qonaq. Oh my God, qonaq! Teşekkür ederim.